Sahir Babayev aç kör olmuş gözlərimi bax. Sahir Babayev bu millətə zülüm edir. Qanın içir millətin. Əsasız yerə imtina verir. Əlləbatda elə ailələr ünvanlı sosial alır ki, o ailənin heç bəkəm ünvanlı sosial yardıma ehtiyacı yoxdur. Kanalımıza müraciət edən Cəlləbad rayon sakini Faban Nuriyeva deyir ki, o az təminatlı ailə olduğu üçün Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə ünvanlı sosial yardımla bağlı müraciət edib və onun yoldaşının adına kənd təsərrüfatına yararlı torpaq olduğu bildirilib. Şikayətçi isə deyir ki, onun yoldaşının adına olan torpağa vön açıblar və bununla bağlı da sənədləri də var. Şikayətçi bildirir ki, 2018-ci ildən 2021-ci ilədək ünvanlı sosial yardım aldığını, indi isə düşmədiyini dediklərini deyir və ölkə başçısı İlham Əliyevə müraciət edərək yardım istəyir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin dilindən eşidək. Dostlar, mən Cəlləbət rayon sakini 2-ci qrup əliyir. Nuriyev Faba Orizovicoğlu. Mənim müraciətim buradan Azərbaycan SK-sının prezidenti İlham Əliyevə və birinci vitse-prezident Mehriban Əliyevayədir. Bildirirəm ki, keçən ayın 23-ü biz ünvanlı sosial yardıma müraciət eləmiş. Bizim müraciətimizdən sonra bizə əsassız yerə intina verilib. İntinada da göstərilib ki, Dövlət Sosial Müdafiə Fondunun informasiya sistemində kənd təsərrüfatına yararı torpaq sahəsi olan şəxs kimi qeydiyyatda olmaması. Buradan sizə bildirim ki, mənim yoldaşım Nuriyev Erdüzə Akif qızının adına Lənkəran rayonunda 2 dənə pay torpağı var. Həmin torpağa da biz 2018-ci ildə sunaşdırmışıq, böyündən sunaşdırmışıq. Böyün babı daha. Sahir Babayev, aç kör olmuş gözlərimi bax. Bu daha, bu da torpağın sənədləri. Bu biri, bu da biri. Və bir 2018-ci ildə biz açılmış. 2018-ci ildən 2021-ci ili keçən ayına qədər biz ünvanlı sosial yardım almışıq. Necə olub bizə düşüb sosial yardım? İnformasiya sistemində məlumat olub, indi məlumat yoxdur. Bununla bağlı mən hara müraciət eləmişəm, mənim şikayətimə baxan yoxdur. Mən buradan üzümü tuturam Azərbaycan SK-sının prezidenti İlham Əliyevə. Bildirirəm ki, mən hal-hazırda 2-ci qrup əlliləm. Əlliyə görə 130 manat sosial müavinət alıram. Mən 130 manatdan ailə dolandırım, yoxsa kommunal xidməti ödəyim, yoxsa da özümə marciə elətdirim. Ondan başqa heç yerdə də gəlirim yoxdur. Heç yox, 130 manat bir həftənin ərzağının yeməyin pulidir, ərzağın pulidir. Mən buradan dərdimi kimə deyim? Dəfələrlə Dövlət Sosial Müdafiə Fonduna müraciət eləmişəm. Oranın əməkdaşı mənə zəng eləyib, bildirir ki, sistemdə texniki səhv olub, araşdırıb sizə məlumat veriləcək. Amma bugünə qədər heç bir cavab yoxdur. Mənim şikayətimə baxan yoxdur bu ölkədə. Mən də buradan üzümü tuturam İlham Əliyev sizə. Siz bu ölkənin prezidentisiniz. Sizdən tələb edirəm mənim şikayətimə baxılsın. Sahir Babayev bu millətə zülüm edir. Qanın içir millətin. Əsasız yerə imtina verir. Kim Cəlləbadda elə ailələr ünvanlı sosial yardım alır ki, o ailənin heç bəkəm ünvanlı sosial yardıma ehtiyacı yoxdur. Bir dənə komissiya ayırsın, gəlsinlər baxsınlar mənim şəraitimə, görsünlər mən harada yaşayıram, ondan sonra mənə imtina verirsin də. Çox sağ olun, məni dinlədiyiniz üçün. Hörmətlə Cəlləbad rayon sakini 2-ci qrup əliyir Nuriyev Faba Ovizovicoğlu. Telefon nömrəm 050 773 92 82.